Salam, hoş gördük hər birinizi, əziz izləyicilər. Dostlar, bugün hazırlayıram bağırsaq arası quzu salatından xan kebab. Çay süfrəsində hazırlayıram yeni fərqli üsulda karamelli ballı tort. Yəni kremi karamellədi, xəmiri də fərqlidir. Ballı tortun hər reseptini sizinlə paylaşmışam. Bu da yeni reseptdir. İnşallah ki bəyənərsiniz. Demək, xan kebab üçün bizə lazımdır. İndi mən sizə xan kebabının əsl reseptini verirəm. Bilirsiniz ki bu resepti hər yerdə, hər bir formada bişirir, hər bölgədə. Əsl xan kebabının gizli resepti var, bir sirri var. Onu sizinlə bölüşmək istəyirəm. Bizə lazımdır xan kebab üçün körpə, quzu içalatı, şüyüd göyərtilərdən, qoz ləpəsi, soğan, sarımsaq, quyruq, duz istiyot. İndi mən gördüklərim var ki, evdə yəni içalatın özüdür, quyruq, duz istiyot, soğan vururlar. İndi inşallah ki hazırlayaq, siz də hazırlayın, dadını bəyənərsiniz. Birinci içalatımızı yaxşı kökün üzərində mən balta ilə döyəcəm. Əgər bunu istəsəniz, siz ət maşınını çəkə bilərsiniz. Yəni mən bütün soğanı, qoz ləpəsini, şüyüdü, hamısını kötünü döyəcəm. Birinci diyarımızı dostlar, yaxşı doğra, yani xırda doğrayıram ki kötükdə döyəndə hasan da olsun. Ət maşından çəkəndə biraz qarışıq olur, elə xoşlamıram. Kötüklə döyəndə tam dadlı gözəl olur. Döyək. Demek ben şimdi bir aile için hazırlayacağım, onun poşetini, reseptini deyirəm size. Bir tane köy quzu salatıdır, 300 gram quyruqdur, 7-8 baş balaca soğandır, böyük olsa 2 tane, 3 tane bəs edir, 4 diş sarımsaqdır, yarım dəstə şüyüddür, 150 gram da qoz ləpəsidir. Soğanı doyacak mısın? Yok, onu kötüsü doyacak.
Tez qazı yoxla görürəm yanır. Demek dostlar, ciğerimizi geçek kötükle döydük, kuyruğu da, soğanı da, tahtanın üzerinde de kozu hırdaladım, şüydü doğradım, hamısını birbirine karıştırak, tuzunu istiyorsan da bırak. Kırmızı pul biber de vurdum. Şimdi hamsını yaxşı karıştıraq. İçliyimiz hazırdı. Tam karıştırdı hamsını birbirine. Şimdi dostlar bir tane aydı sok. Tokasın baş hissəsini kəsdim. Bunu içindən dolduracaq. İndi kimin evində ət maşının ucu varsa, elə bir kalbasa üçün onunla da edə bilər. Olmayanda bax belə bir mənim kimi toka ilə eləyə bilər. Bağırsaqları da təmiz yuduq, təmizlədik. Bağırsağı keçirəm tokanın ağzına. Demek tutan ağzını, orta hissesini kestim, bağırsağı salmak çünkü bağırsağın ağzında dayanmaz, ağzını mutlaka bağlamalıyız. Böyle kesildikten sonra. Böyle bağladık, bağırsağın. Baş hissəsini yaxşı bağlayırıq. Ya Allah, bismillah. Bana bir çay kaşığı olsun. Dostlar bütün ciğeri bağırsağın arasına doldurdum. Doldurduktan sonra bir tane ayrı iğne ile bir iki yerinden deşir iki. İçinin havası çıksın. İçi tam güzel pişsin. Setkanı duru yağını yağlayırıq ki yapışmasın. Demek dostlar bu bağırsaq ama iki dənə ciğerin bağırsağı, şirin bağırsağıdır. Ciğerimizden kalanı da ciğerin öz piyinə püşdüm. Biraz da belə form elədim. Hələ dostlar demek ciğerimden biraz da qaldı. Artığını neyinim? Demek keçen de ben yeter etler eləmişdim kartobun arasına, kartobun içini çıxartdım, duzladım, ciğer içine doldurdum. Şimdi bundan da tiş çöpünün ağzını bərkidəcəm, açılmasın.
Onu da böyle kalma pişirecek. Üzerine duru yağ çekirəm ki yumuşak olsun. Biraz da duz səpirik bağırsağın üzerinden ki indi ne kadar içine vursaq da bağırsağın dadını alması için biraz da duz duyaq. O yüzden içiyorum da suyu tökerim. Sonra çok güzel bir şey. Hakikaten de hazırlamağa değer. Ben de ilk defa hazırlayacağım. Yani bu formada hiç vaxt eləməmişdik. Şimdi dadına da bakarız. Ama çok güzeldi böyle formada. İçi de çok güzel bir şey. İstediğin ki soyanda. Dostlar, hakikaten çok güzel, dadlıdır. Sarımsakla qozmuna tamam ayrı güzel dad verir. Ətri çok güzeldir. Yup yumuşak pişikdir. Hazırlamağa değer. Hazırlayan herkese nuş olsun. Göz attığınızı halal edin. İndi də şirniyyatımı hazırlayıram. Demek bugün akşama qazlar keçmişdi. Şirniyyatım biraz gecikdi. Şirniyyatın xəmir üçün bizə lazımdır.
6 xörək qaşığı bal, 200 qram yağ ev temperaturunda, 2 çay qaşığı soda, dolu olmayan soda. Bunlar hamısını birinci belə qazanda əridirik. Sonra qıraqda 8 dənə yumurta ilə 2 stəkan şəkər tozunu bir yerdə ağarana qədər çalırıq. Bunu hamısını ağızlıqla göstərəcəm. Birinci ocağın üzərinə qoyuruq bal ərisin. Qoyaq ocağın üzərinə ərisin. Ocağın altını belə az xortdə eləyirik ki balımız yanmasın. Balı tam əridirik. Balımız tam əridi. Artıq görürük ki, belə olanda bal isinibdi. İndi bura sodamızı əlavə edirəm. Rəngi tam karamel rəngi olana qədər qarışdırıram. Yəni zövqdən asılıdır. İstəsiniz biraz tünd, istəsiniz biraz açıq götürə bilərsiniz. İndi rəngi yaxşıdır. Yağımızı əlavə edirəm. Qarışımımız artıq hazırdır. İndi qoyuram bir qarağa soyusun. Yumurta ilə şəkər tozunu da hazırlayayım. Bir qaba 8 yumurta hamısını yerdə qırırıq, ağlı sadı. Yumurta ilə şəkər tozunu belə ağırana qədər çaldıq. İndi hazırladığımız bal qarışığımı da tökür içərisinə. Xəmirimiz hazırdır. Gün təxminəndir. İndi nə qədər getdiyini mən axırda sizə yazacağam. Çox bərk yox, dostlar, biraz ələ yapışan, yumuşaq xəmir lazımdır. Çünki şəkəri yağlı xəmirdir, qaldıqca biraz bərkdir. Cəmi 13 stəkan un getdi. Dostlar, artıq un vurub, yeni taxtadan, istədim taxtanın üzərində biraz oxlu ilə yayam. Ancaq sonra fikrimi dəyişdim, indi əlim azıb duru yağa batırıb. Demək, padlusun arxa hissəsində yayma kimi eləyəcəm. 2 dənə yumru eləyəcəm özümüz üçün kəsir çay stoluna. Demək, 2 dənə belə dörkünç eləyəcəm ki, kəsir oxdan süt eləyim. Bunu sabah Elgün məktəbinə aparmalıdır. Orada tədbirləri var, çay stolları. Ona görə yarısını eləyəcəm. Təxminən əlimizlə belə ölçürük, bir kündə qədər götürürük. Nazik yayıram. Sobamı da öncədən sitmişəm.
Demek 200 derece sobada da tez pişir. Təxminən 3-5 dəqiqə pişir. Tez öz nəzarət edirik ama qoyaq pişsin. Dostlar, karameli hazırlayırıq. Demek karamel için de bize lazımdır. Bak, böyle kalın bir tava lazımdır. Niye kalın? Altı nazik olsa yanar. Bir koyuruq tavamız isinsin. Elimizle böyle yokluyoruz. Tavamız isinirse bir istekten şeker tozunu tökürüyoruz. Her tarafına yeni. Yani hiçbir kaşık ya elimizle hiç ne eləmirik. Yavaş yavaş şeker tozumuz erməyə başlayır. Ara bir böyle tavanı sallayırıq. Tozumuz tamamıyla əridi. Şimdi taxta kaşıkla karıştırmak olar. Böyle tam karıştırırıq. Taxta kaşıkla seviyirik ki artık şeker tozu kalmayıb. Tamamıyla əriyib. 50 gram yağ əlavə edirik. Bugün ben karameli ne sütle ne de ki kaymakla eləmirəm. Aydı suyla hasant yolunu, uduz yolunu size göstereyim. Şimdi yağımız da tam erisin. Yağımız eriyir. Buraya əlavə eləməliyəm. Bir istəkən yarım isti su lazımdır. Bir xörək kaşığı da kraxmal. Şimdi bu suyumuzdan biraz töküb kraxmalımızı həll edirik. Yağ da əridi. Şimdi suyumuzdan azıcık. Mütləq su isti olmalıdır. Bir də əlimizi buraxmırıq, tez-tez qarışdırırıq, suyu da az-az əlavə edirik. Tam qarışdıqdan sonra hazırladığımız kraxmalı da bura əlavə edirik. Tez-tez qarışdırırıq ki, içərisində kraxmalı var, yanmasın. Yandığı tutuşmasın. Bunu artıq kesirdik, qazımızın. Artık karamelimiz hazırdır. Çok katlaştırmırıq. Biraz da soyan dözü katlaşır. Qoyaq soyusun. Dostlar, ballı tortum hazırdır. Karamelim de hazırdır. Baxın, karamel isteyen resept isteyen hanımlar. Buyurun, bu da sadə üsulla hazırladığım karamel. Çok güzel, çok ətirlidir. Həm də bərəkətli çıxıb. Bağlı tortların kurucuları da hazırdır. Demek dostlar, bugün qaz olmadı. Tezlerinden keçdi qazımız akşama kimi. Üstü rəyətə şıx da keçdi. Xamrım qaldı. Yani bunun da xamrı elə bir şeydir ki, qalan kimi başlayır xamır. Yani şəkəri, yağlı xamırda 12-12 tez eləyəsən. Qaldı xəmir, başladı qurmağa. Yani baxdım ki, mən bunu sizə qeyd elədim ki, yarısını el gün məktəb üçün, yarısını da ev üçün hazırlayıram. Yəni istədiyim kimi alınmadı, yenidən yarım porsiya əlavə elədim ki, el gün məktəbinə də olsun. İndi başlayıram kremləməyə. Demək ki, bu birinci pişirdiyim qoşular ki, quru çıxdı, belə. Biraz bərk çıxdı, çünki şıx keçdi, xeyli xamır qaldı. Ona görə, indi buna zavadına krem hazırlayıram. Zavadına kremin də İnşallah bir dəfə paylaşacağım bunu sizinle. Bir istəkən süddü, bir istəkən sudu, 3 xörək qaşığı un, 1 xörək qaşığı kraxmal, 1 ədəd yumurtadır. Hamısını bir yerdə qarışdırıb, belə qıraqda. Sonra odun üzərində, peçin üzərində qatlaşana qədər pişirirəm. İndi tam soyuyub, kremimizi hazırlayıram. Ev temperaturunda yumuşadılmış. 500 gram kere yağıdır. Yağı yaxşı ağırana kadar karıştırıldıktan sonra
hazırladığımız hörrədən qaşıq-qaşıq tökürük, amma az-az tökürük ki, tam həll olsun. Hazırladığım karameldən də bundan da yenə az-az qaşıq-qaşıq tökürük. Dadlı olması üçün. Bunun istəsiz dostlar, demək tortun üstünə də çəkmək olar, belə kremə də qatmaq olar. Birinci taxtamızın üzərinə açıq krem çəkirik ki, tort yanıb, o yanıb, o yanıb belə sürüşməsin, rahat yapışsın. Karamelimizden biraz saxlamışam. Bundan da yine böyle qaşıq qaşıq arasına gəzdirirəm ki, daha da dadlı olsun. Dostlar, indi mən sizə yaxından göstərmək istəyirəm hazırladığım yani ballı tortun kocularını. Bu ballı tortun adı gedir, karamelli ballı tort. Yani kremi də karamelləndi. Xəmirini də karamel kimi hazırladıq. İndi baxın bunun necə hası ki deyirəm təzdən hazırladım el gün üçün. Bax bu yarım porsiya olandı. Çox gözəl çıxıb. Yəni bunun ancaq bu ki hası ki deyirəm şıx keçdi qaldı xəmiri. Çox bərkdi. Ancaq dadı çox gözəldi. İndi inşallah ki zavarma kremlə yaxşı yaşaq alınır. Bir tanesini de böyle bant elədim. Bundan boyunuzunu sadece bəziyirəm. Dostlar, tortlarım hazırdır. Ev için olanı sadece üzünü bant etdim. Məktəb için olanı da qıraqlarını güzel təmiz hamarladım. Şimdi bu qıraq hissələrini o bantısından eləyəcəm. Ama üzünü böyle ağ, qara şokoladla bəzəmək istəyirəm. Bu sotun yarıya böldüm. Yarı hissəsini aşağılat. Yarı hissəsini belə qara şokolat edirəm. Sadə bir bəzək.